Hər vaxtınız xeyir olsun, əziz kanalın izləyiciləri. Açıq söz proqramında növbəti buraxılışımızda sizinləyik. Bugün Qarabağımızdan danışacağıq, ölkə sərhədlərində baş verən olaylar haqqında danışacağıq. Bugünkü verilişimizin qonağı Qarabağ Komitəsinin dönəm sədri, siyasi elmlər doktoru professor Sabir Məmmədlidir. Sabir bəy, hər vaxtınız xeyir olsun. Xoş gəldin Rüfət bəy. Salam, hörmətli tamaşaçılar. Təşəkkürlər Sabir bəy. Əslində bir neçə gündür ki biz bayram əhval-ruhiyyəsində 28 mayı qeyd edirik. 28 may elə bir möhtəşəm gündür ki elə bizim ağsaqqalımız Azərbaycan Kültür Evi Başkanı Ankarada Çəmin Ulanın dediyi kimi deyir ki Cumhuriyyət bayramı 28 may bayramı elə bir bayramdır ki dövlət yox onu millət qeyd edir. Gerçəkdən bu günlərdə Qarabağımızda biz bayram əhval-ruhiyyəsində olandı. Qarabağımızda nələr baş verib? Sərhədimizdə nələr baş verib? İzləyicilərin nəzərinə çatdıram ki, dün aldığımız məlumata görə sərhədin Zəngəzur istiqamətində, yəni Ermənistan ərazisi sayılan bugünkü ərazi əslində bizim tarix torpaqlarımızdır. Ruslar əlavə qüvvələr yeridiblər. Bu haqda da söhbətimiz olacaq və Qarabağın daxilində nələr baş verib? Həm bugün Şuşada, Xan kəndində və işğaldan azad olunmuş rayonlarımızda durum necədir? Həm sərhədimizdə baş verən olaylar haqqında Sabir müəllimin fikirlərini sizə təqdim edəcək. Sabir bəy, ilk elə bundan başlayaq ki, ümumi dəyərləndirmə necədir? Qarabağ Komitəsinin hər bilirəm ki, həftəlik dəyərləndirməsi olub. Sizin, yəni izləyicilərimiz və əslində vətəndaşlarımız Qarabağdan nigarandılar. Əslində nigaran edici xəbərlər almalıyıq. Sizin dəyərləndirməniz necədir? Elə bundan başlayaq. Təşəkkür edirəm Rüfət bəy. Sizin fikirlərinizi bir qədər genişləndirmək istərdim. Yəni Zəngəzurda konkret olaraq Meğri, Gorus və Qafan rayonlarının Azərbaycanın əsas hissəsi ilə olan sərhəddə Rusiyanın hərbiçilərinin artırılması haqqında qərar Ermənistan hökumətinin 27 mayda qəbul olunmuş qərara uyğun olaraq yerləşdirir və bunun da deməli göstərilən Ermənistan tərəfindən göstərilən səbəb ondan ibarətdir ki, bu ərazilərdə əlavə olaraq bu sərhədlə əlaqədar olaraq gərginlik yaranmışdı. Bunun üçün onlar hesab edirlər ki, Rusiya hərbçilərinin sayını bu hissədə artırmaq lazımdır. Və ondan əvvəl də siz də dəfələrlə verişinizdə vurğulamışdınız ki, Zəngəzurda Rusiyanın faktiki olaraq ikinci hərbi bazası formalaşdırılırdı, yaradılırdı və belə deyək, onu sözdə deyirlər ki, 102-ci bazanın davamı olaraq, yəni bir hissəsi olaraq ora Zəngəzura köçürürlər, amma faktiki olaraq bu həcminə görə, yəni hərbi texnikanın cəmləşməsinə görə demək olar ki, ikinci hərbi Rusiyanın bazasıdır. Konkret olaraq siz təklif etdiyiniz istiqamətdə, yəni yuxarı Qarabağda baş verən hadisələri biz ayrıca təhlil etsək və Azərbaycan-Ermənistan sərhəddində baş verən hadisələri də təhlil etsək, mənə elə gəlir ki, daha uyğun olardı həm tamaşaçılarımız üçün, həm bizim söhbətimizin axarı üçün. Yuxarı Qarabağda, Rüfət bəy, son dövrlər məlumat az təqdim olur ictimaiyyətə, amma orada çox qızğın proseslər gedir. Xatırladım ki, bir müddət bundan öncə Ermənistan hökuməti Dağlıq Qarabağda tikinti üçün 100 milyon dollarlıq vəsait ayırmışdı və bu prosesə də artıq start verilib. Qırmızı Bazar istiqamətində bu gün də məlumat alınır ki, Əsgəran istiqamətində deməli erməni qaçqınları, o məcburi köçkünlər üçün orada Hadrutdan deməli çıxmışlar və başqa ərazilərə, yəni Ermənistandan gəlib qayıdıb gələnlər üçün də deməli evlərin tikilməsi, mikrorayon adlandırırlar onlar. Bu evlərin tikilməsi nəzərdə tutulur və bu prosesə artıq start verilib. Bununla yanaşı demək istəyirəm ki, Rusiyadan böyük həcmdə
tez quraşdırılan evlər daşınır Yuxarı Qarabağ ərazisinə. Bununla yanaşı, həm də onu da vurğulamaq istəyirəm ki, Ermənistan hökuməti 12 milyon dollar qondarma rejimin məmurlarının maaşını, aylıq maaşını ödəmək üçün vəsait ayırıb. Paralel olaraq bunlarla yanaşı çox xoşa gəlməz bir addımı Kanada dövləti atıb. Deməli 1 milyon Kanada dolları, bu təxminən 850 milyon deməli ABŞ dolları demək nəzərdə tutur. Belə bir humanitar yardım 850 min ABŞ dolları humanitar yardım ayrılıb Yuxarı Qarabağ ermənilərinə və demək istəyirəm ki, müxtəlif istiqamətlərdən ermənilər o ərazilərə öz fəaliyyətlərini qətiyyən dayandırmayıblar və Rus hərbçilərinə arxalanaraq onlar bu qondarma rejimin ömrünü uzatmağa can atırlar. Rüfət bəy, yeri gəlmişəm, onu da qeyd edim ki, Rus hərbçiləri artıq Yuxarı Qarabağ ərazisini bir qapalı məkana çevirməklə yanaşı, hətta erməni jurnalistləri, yəni Xan kəndinə gəlib gedən erməni jurnalistlərini vurğuladığı kimi, bu ərazilər artıq Ermənistanı yox, Rusiyanı xatırladır. Bütün əlaqələrlə, bütün davranış forması ilə, yəni bu Rus məmurları ki, burada fəaliyyət göstərir, müxtəlif nazirliklərin burada nümayəndələri var, hər bir nazirliyin nə az, nə çox 200-250 əməkdaşı bu ərazidə çalışır və yerli əhali ilə artıq o qədər ünsiyyətə giriblər ki, bunlar, bu biz əvvəlcədə deməli, müzakirələrimizdə vurğuladığımız kimi, bu əhalini artıq Rus vətəndaşı tipində, bu düşüncədə, bu davranışda formalaşdırmağa davam etdirirlər. Və bizim cəmiyyətimiz də bu məsələlərdən, bəzi məsələlərdən xəbərsizdir. Mən o məqamları da xüsusi vurğulamaq istəyirəm. Söhbət ondan gedir ki, Yuxarı Qarabağ ərazisində yerləşən Rus hərbiçiləri artıq korrupsiya hallarına qoşulublar. Korrupsiya fəaliyyəti ilə məşğul olurlar. Xan kəndi və ətrafda olan Rus zabitləri, yüksək səviyyəli vəzifəli Rus zabitləri narkotrafik məsələsinə qurşanıblar. Yəni, bununla əlaqədə bu adi jurnalist təxəyyülü deyil, bu təxəyyülün məhsulu da deyil. Vurğulanır ki, Rusiya prokurorluğunun artıq araşdırmalarına başlanılıb və bir neçə Rus hərbçisi cəza forması kimi onlar Ulyanovska əvvəlki xidmət yerinə göndəriliblər. Yəni, demək istəyirəm ki, bəli, bu məlumatlar, təəssüflər olsun ki, bizdə geniş yayılmır, amma bizim ictimaiyyət bunları bilməlidir və faktiki olaraq dünya ictimaiyyəti də bilməlidir ki, Rusiya sülh məramları adı ilə buraya gələn Rus hərbçiləri heç də nəinki devlet maraqları baxımından, hətta bir insani keyfiyyəti baxımından da heç də hərbçiyə uyğun olmayan fəaliyyətlə məşğul olurlar və bu da gözlənilən idi, Rüfət bəy, çünki illər boyu Yuxarı Qarabağ ərazisi həmişə narkotrafik kimi istifadə olunmuşdu və Azərbaycan cəmiyyətində də Azərbaycan rəsmiləri də bu haqda dəfələrlə vurğulamışdılar bu məsələni. Amma artıq deməli İran boyu sərhədlər Azərbaycan ordusunun nəzarətində olduğu üçün deməli müxtəlif başqa yollar axtarırlar və başqa yollar da Rusiya hərbçilərinin belə nəzarətində olan hissələrdən keçir, onların əlaqələrindən keçir. Bundan da deməli istifadə etməyə çalışırlar. Eyni zamanda qeyd edim ki, hazırda qondarma rejiminin nəzarətində olan ərazilər böhran vəziyyətindədirlər. Bu mənada ki, onların deməli iyunun birindən bu rejimin güya hökumət adlandırdıqları o qurum artıq istifaya gedir və onun yerinə də əvəz artıq nəzərdə tutulub, yəni iyunun birindən o fəaliyyətə göyə başlayacaq. Eyni zamanda bu rejimin
xarici, dırnaq arası, xarici siyasiyyətlə məşğul olan, yəni xarici işlər naziri belə bir şişirdilmiş formada ifadələrdən işlədirlər. O, bu günlərdə Moskvadadır və paralel olaraq Moskvada həm də Ermənistanın Müdafiə Nazirliyi və Müdafiə Nazirliyinin bir qrup nümayəndə heyəti, əməkdaşları Moskvaya gediblər və onlar da o Rusiyanın yüksək səviyyəli məmurlarla, hərbiçilərlə danışıqlar aparırlar və bu prosesdə də həmin bu qondarma rejimin xarici siyasətinə deməli cavabdə olan şəxs iştirak edir. Demək istəyirəm ki, yuxarı Qarabağ hadisələri ictimai Azərbaycan ictimaiyyətinin diqqətindən bir qədər kənarda olsa da, amma orada Rusiya hərbçilərinin mövqeylərinin güclənməsi prosesi davam edir və onlar heç də öz niyyətlərindən əl çəkməyiblər və maraqlı cəhət ondan ibarətdir ki, hətta Xankəndi və ətraf ərazilərdə yerləşən həmin o erməni liderləri, erməni əhalisinin deməli seçdiyi o qabaqçıl güya dırnaqarası nümayəndələr və s. mən hökumət sözü işlətmək istəmirəm. Bunlar artıq Ermənistan hökuməti ilə, Ermənistan rəhbərliyi ilə də o qədər sıx əlaqə saxlamırlar, nəinki Moskva məmurları ilə. Və bu prosesdə siz xatırlayırsınızsa, Arayik Arutyunyanın Moskvaya dəvət olunması günlərdən başladı. Çünki biz də o vaxt həmin proqnozu vermişdik ki, artıq Rusiya Xankəndi və ətraf ərazilərdəki prosesləri Arayikin vasitəsilə öz nəzarətinə götürmək istəyir. Və həqiqətdə bundan ibarətdir ki, hal-hazırda, çox maraqlıdır ki, hal-hazırda Rusiya bu ərazidə daha üstün mövqeyə sahibdir. Əhali arasında da həmin o qondarma rejimin nümayəndələrinə təsir etmək baxımından da nəinki Ermənistan hökumətinin nümayəndələri. Bir maraqlı ştirixi də qeyd etmək istərdim, Rüfət bəy. Məsələ burasındadır ki, bir gün bundan əvvəl, hətta siz diqqət edirin, Ermənistanın müstəqillik bayramı ilə əlaqədar olaraq qondarma rejimin bir nəfər məmuru da deməli Yerevana dəvət olunmamışdı. Yəni bu da onu göstərir ki, həmin bu məmurlar artıq Rusiyadan idarə olunur və Rusiyanın patronajlığı təsiri altındadır. Bax, bu Qarabağ ətrafında baş verən hadisələr, daxili məsələlərdə bu tipli demək proseslər bu tipli gedir. Eyni zamanda da, yəni xüsusi vurğulamaq istəyirəm ki, bu proseslər Azərbaycan cəmiyyətinin, dünya ictimaiyyətinin də diqqətindən kənarda qalır, yəni kölgədə qalır. Çünki Azərbaycan-Ermənistan sərhədində baş verən hadisələr bu prosesləri bir qədər arxa plana keçirmiş görkür. Sabir Bey, çox təşəkkür edirəm. Siz dedikcə xatirimdə 90-cı illərin əvvəlləri canlandı. Söhbət nədən gedir? 87-88, bəlkə də ondan əvvəlki dönəmdə də ideoloji əsasları hazırlanmış bir Miyatsum hərəkatı var idi ki, biz 90-92-ci ildən sonra, yəni faktik olaraq Azərbaycan BMT tərəfindən rəsmən sərhədləri tanınandan sonra o Miyatsum hərəkatı özünü Qarabağda müstəqil erməni dövlətinin yaradılması prosesinə çevrildi və bizim son 27 ildə, 28 ildə artıq izlədiyimiz də məhz bu oldu. Yəni 2020-ci ilin sentyabr-oktyabr aylarında noyabrın 8-inə də bu prosesə dur deyildi. Yəni əslində bu proses dayandırıldı, amma erməni dövlətinin yaradılması prosesi görünən budur ki, hələ də davam edir. Bu dəfə siz dediyiniz kontekstdə birbaşa Kremlin istəkləri, Kremlin cızdığı yol xəritəsi çərçivəsində. Bax, bu həm Azərbaycan dövlətçiliyi üçün, həm suveren hüquqlarımız üçün, həm də milli dəyərlərimiz açısından və beynəlxalq hüquq açısından çox ciddi problemlərdən xəbər verir məntəqədə. Mən istəyərdim ki, bax, belə bir şəraitdə Azərbaycan dövləti nə etməlidir? İctimaiyyət nə etməlidir ki, biz Qarabağda növbəti təhlükənin daha da böyüməsinə imkan verməyək?
Çok yerinde olan bir fikri vurguladınız Rüfet Bey. Mesela burasında için bir kiçik paralel aparmak isterdim ama siz dediğiniz o meseleni böyle bir panorama şeklinde ortaya koymuş olur. Mesela bir müddet bundan evvel Ermenistan-Azerbaycan serhatında baş veren hadiselerle alakadar olarak, yani o süni şekilde Ermenistan tarafından haray haşir yarattıkları bir dövrde Ermenistan tarafının attığı adımlara, yani düşmanın attığı adımlara dikkat yetirerek ve ona ne derecede biz adekvat formada cevap verdik veya cevap vermeye çalıştık meselesine dikkat yetirerek. Tam samimiyetle deyirəm ki, həmin günler demeli Ermənistanın Xarici İşlər Naziri, Rusiyanın Xarici İşlər Nazirliyinə zəng elədi, Xarici İşlər Nazirinə əlaqə saxladı, Fransanın, Kanadanın, Avropa İttifaqının İttifaqı ölkələrinə müraciət etdi, o demək məsələni gündəmə gətirməyə çalışdı. Paralel olaraq Ermənistanın xarici ölkələrdəki səfirlikləri görüşlər keçirdilər. Həmin ölkələrin ictimaiyyətinə təsir etməyə çalışdılar və diqqət yetirək ki, bunun faktiki olaraq heç bir faktoloji əsası yox idi. Bu qədər, bax, bunların bu haray həşir salmağa ehtiyacı da yox olmadığı halda bunlar bu fəaliyyəti göstərirlər. Eyni formada Erməni diasporu bir çox ölkələrdə aksiyalar keçirdi. Biz nəzərə almalıyıq ki, erməni diaspora deyəndə bu bir qrup insan deyil. Tək Amerika Birləşmiş Ştatlarında deməli erməni diaspora bir çox ştatlarda mətbuat orqanları yayırlar. Saytlar açıblar. Demək onların müxtəlif erməni mədəni mərkəzləri adı ilə mərkəzlər fəaliyyət göstərir. Demək istəyirəm, bütün bu vasitələr hərəkət geldi. Ve bunun mukabilinde hele ben demirəm ki Ermənistan Müdafiə Naziri de Rusiyanın Müdafiə Nazirliyinə müraciət etdi, danışıqlar apardı və s. yani demək istəyirəm, hətta siz xatırlayırsınız ki deməli kollektiv təhlükəsizlik müqaviləsi ölkələrinin də Xarici İşlər Nazirlərinə müraciət etdilər onlar bununla bu proseslə əlaqədar olaraq, hətta o təşkilatı bu prosesə qatmaq istədilər və qatdılar da müəyyən mənada. Demək istəyirəm, bunun müqabilində Azərbaycan diplomatiyası çox çirkin fəaliyyət göstərdi. Azərbaycan diplomatiyası və Azərbaycan məmurları faktiki olaraq heç bir addım atmadılar. Yalnız daxili auditoriyaya hesablanmış müəyyən bəyanatlarla çıxış etdilər. Düzdür, yəni Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov məsələn Azərbaycana müraciət edəndə ona cavab verdilər. Amma təşəbbüs kənardan Azərbaycana gəldi. Azərbaycanın içindən təşəbbüs getmədi. Nə bizim səfirlərimiz, nə bizim Xarici İşlər Nazirliyi sistemi, nə Müdafiə Nazirliyi sistemi üzərinə düşən öhdəlikləri, vəzifələri yerinə yetirmədilər. Yeganə Azərbaycan xalqının başını uca edən yalnız ve yalnız Azerbaycan əsgəri oldu. Ve Azerbaycan əsgəri öz mövqeyini koruyup saxlamaqla bütün o şer qüvvələrə cevap verməli oldu ve cevap verdi de. Ama Azerbaycan əsgərini tək koymaq olmaz axı meydanda. Her bir nazirlik, her bir memur öz üzerine düşen vəzifeleri yerine getirmelidir. Ve Azerbaycan devletinin, devletçiliğinin ne olduğunu bütün dünyaya göstermelidir. İstər Xarici İşlər Nazirliyi sistemi ilə, istər Müdafiə Nazirliyi sistemi ilə və s. Yalnız bir neçə dəfə deyək ki, Azərbaycan dövlət başçısının o Qazaxıstanın prezidenti ilə telefon danışığında, deməli Türkiyənin dövlət rəsmiləri ilə telefon danışığında bu məsələni vurğuladı. Amma bu işin hamısı demək deyil ki, bu mənada sözsüz ki, bizim məmurlar öz üzərinə düşən vəzifələr təsvir olsun üçün yerinə yetirmirlər. Hər halda Azərbaycan əskərinin göstərdiyi o dəyanətlə bunlar da öz vəzifələrində çalışmalıdırlar. Siz az öncə, hörmətli professor, qeyd etdiniz ki, Rusiya hərbçilərinin
Sülhmeramlı adı altında bölgeye gələn hərbçilərinin hətta narko biznesə qurşandığı məsələsi də faktı da ortaya çıxıb. Necə düşünürsünüz? Bax, bu məsələ ilə bağlı, bu artıq cinayət faktıdır və beynəlxalq səviyyədə cinayətdir. Bəlkə bundan bağlı beynəlxalq qurumlara müraciət etmək olar. Əslində, bundan bağlı Azərbaycan Respublikası Prokurorluğu cinayət işi qaldırmalıdır. Bax, bundan əlaqədar olaraq sizin təklifləriniz nədir? Həm Qarabağ Komitəsi olaraq, həm bir ziyalı olaraq. Deməli, bu narko trafik məsələsi ümumiyyətlə həmişə dünya ictimaiyyətinin diqqətini cəlb edən məsələdir. Və yeri gəlmişkən qeyd edim ki, bu narko trafik məsələsi və korrupsiya hallarına Rus hərbçilərin qurşanması məsələsi hətta Rus politoloqu Kuznetsovun çıxışında da səsləndirilib və orada da vurğulanıb ki, həmin Rus zabitləri, bir neçə Rus zabitləri bununla əlaqədar olaraq cəzalandırılıb və mən əvvəlcə ona görə vurğuladım ki, bu artıq Rusiya rəhbərliyi üçündə aydın olan faktdır. Çünki Rusiya prokurorluğu bununla əlaqədar olaraq araşdırmalara başlayıb, amma çox maraqlıdır ki, bu məsələni qabartmırlar. Çünki bu həm Rusiya dövlətinin və sülh məramlarının nüfuzuna təsir edən amil olacaq sözsüz ki. Və bununla əlaqədar olaraq, yəni bizim istər belə deyək də, məmurlarımız, müvafiq orqanlarımız, təhlükəsizlik xidmətləri, xidməti və s. bu haqda mən düşünmürəm ki, məlumatları yoxdur. Sadəcə olaraq adım atmırlar. Tədbir görmürlər. Siz doğru qeyd etdiniz ki, yəni bunu, bu məsələni gündəmə gətmək lazımdır. Həm mediada, həm diplomatik sahədə, həm araşdırmalar, prokurorluq səviyyəsində araşdırmalar demək ki, başlanmalıdır. Bu prosesi yəni biz gündəmdə saxlamalıyıq və bunun üstünə getməliyik. Siz çox doğru vurğuladınız ki, Rusiya hərbiçilərinin bu tipli davranışı heç də kölgədə qalmalı deyil. Həmişə siz bilirsiniz ki, məsələn, Şimali Qafqazda da proseslər baş verəndə Rusiya Müdafiə Nazirliyi nə qədər böyük korrupsiyaya belə deyək ki, uğramış olmuşdu. Yəni, bu Rusiya hərbiçilərinin ənənəvi bir dırnaqarası demək istəyirəm ki, bir qazanç yolu axtarmaqdır özləri üçün. Ona görə də bu korrupsiya faktları həmin ərazilərdə baş verir. Çünki yeri gəlmişkən bir məsələdə qeyd edir ki, biz dəfələr əvvəlcə verilişlərimizdə vurğulamışdıq ki, Rusiyanın müxtəlif humanitar deməli missiyaları, humanitar təşkilatları yuxarı Qarabağda humanitar yardım paylayırlar. Hətta Doktor Liza humanitar təşkilatı, həm də Rusiya humanitar missiyası belə bir adda təşkilat var. Bu da demək yardım paylayırdı demək yuxarı Qarabağda. Başqa fondlarda artıq Rusiya prokurorluğu da bu humanitar təşkilatların fəaliyyətinə diqqət yetirməyə başlayıblar ki, demək yuxarı Qarabağda bunlar yalnız humanitar fəaliyyətlə yox, həm də korrupsiya faktları ilə diqqəti cəlb ediblər. Həm də görünür ki, qanundan kənar olan fəaliyyətlə də məşğul olurlar. Aydındır məsələ, bu mənada ki, bizim statistika görə və ümumiyyətlə ermənilərin özlərinin təqdim etdikləri rəqəmlərə görə yuxarı Qarabağda təxminən aşağı yuxarı 30 min erməni əhalisi yaşayır. Onların əvvəlcə onları gətirmişlər təxminən bir 52 minə çatdırmışlar sayını, amma onların böyük bir hissəsi Ermənistana qayıtmışdı və oradan da Rusiyaya gediblər. Yeri gəlmişkən qeyd edim ki, Ermənistanın özündən cəmi bu 3 ay ərzində 76 min əhali Rusiya, yəni xaricə əsasən də Rusiyaya köçüb gedib və 76 min heç də az balaca kiçik rəqəm deyil, çünki bir Azərbaycanın bir rayonun əhalisi deməkdir. Eyni formada deməli yuxarı Qarabağ ətrafında olan ərazilərdən də erməni əhalisi kifayət qədər sayda çıxmışlar. Burada indi onların sayı orada 30 mindən 30 min civarındadır. Bununla yanaşı olaraq bu məsələni vurğulamaq istəyirəm, amma Rus Müdafiə Nazirliyinin statistikasında
ve Rusya'nın Müdafiə Nazirinin saytında bu rəqəm yeniden evvelki kimi 50-55 min gösterilir ve güya bu 50-55 min əhaliye humanitar yardım gösterilir. Ve hatırladık ki, her bir yuxarı Qarabağda olan Ermeniye demeli ayda 20 kilo erzak nəzərdə tutulur. Demek təsəvvür edin ki, bu 30 minlən 50-55 min arasında olan rəqəm bu faktiki olarak birbaşa korrupsiya göstəricisidir. Bunu araştırmak lazımdır. Bunu aydınlatmak lazımdır. Bunu cəmiyyətdə təhlil etmək lazımdır. Ve Rusya cəmiyyətinə də, Rusya mediasına da bunu təqdim etmək lazımdır ki, Rusya mediası, Rusya jurnalistleri bir informasiyayla maraqlıdırlar. Və ona görə də bu informasiyanı, məlumatları təqdim etmək lazımdır ki, onlar da öz xətləri ilə, öz imkanları ilə araşdırmaları başlasınlar. Və həmin dövrdə də, üzr istəyirəm, həmin dövrdə də deməli, Rusiyanın uzqar ərazilərində təqayüslər, öz təqayüslərini ala bilmədikləri halda Rusiya hərbçiləri Rusiyadan kənarda, yuxarı Qarabağda korrupsiya faktları ilə məşğul olur və burada Rusiyanın pulları axır və bu da əhaliyə çatdırılmalıdır. Çox təşəkkürlər Sabir bəy. Gerçəkdən bütün bunlar bunu göstərir ki, Qarabağda durum bizim düşündüyümüzdən daha gərgindir. Niyə gərgindir? Bu artıq özü də bir müzakirə olunmalı məsələdir. Biz əgər noyabrın 10-una keçən gecəni gözümüzün önünə gətirsək, bu gərginliyin aşağı-yuxarı səbəblərini tapa bilərik ki, Rusiya bu gərginliyin yaranmasında bir mənalı müdaxilə edib, Azərbaycan hakimiyyəti bu və ya digər şəkildə aciz qalıb, imza atıb və öz imzamızla sülh məramlı adı altında bu qoşunları ölkəmizə 27 il sonra gəlməsinə səbəb olmuşuq. Bu bizim beynəlxalq hüquqda da əlimizi qolumuzu bağlayan bir faktordur. Çox təəssüflər olsun ki, belə deyək, Qarabağdakı uğurların eyfariyasına qapılanlar bütün bunların fərqində deyillər. Biz Qarabağı 28 il, 27 il həsrət qaldıq o torpaqlara. Bugün qürur hissi ilə Şuşaya gedirik və bu bizim üçün çox önəmlidir. Amma Şuşanın özü də mühasirədədir. Bugün torpaqlara qayıdış üçün orada yaşayan insanlara artıq 7 ay, artıq 8-ci ay olacaq. Hələ də konkret bir məsələ deyil, məsələlə bağlı aydınlatma təqdim olunmur. Qayıdış məsələsini necə düşünürsünüz? Bugün artıq o qayıdışla bağlı deyirlər, bizi də qərəzliyidə susurlar ki, orada işlər gedir. Amma işlər gedirsə, o torpaqlar necə əkilir, necə bəzi-bəzi şirkətlərə adlarını da bilirik, o şirkətlərə necə olur, o orada icarəyə verilir. Amma insanları üçün ağıllı kənd məsələsi ortaya gəlir. Qarabağdan qaçqın düşən, məcburi köçkün düşən insanlar üçün yalnız siz öz yurdlarınıza deyil, həmin o ağıllı kəndlərə, ağıllı qəsəbələrə qayıdacaqsınız. Bu qayıdışı necə düşünürsünüz? Qarabağ Komitəsinin bu qayıdışla bağlı düşüncəsi nədir? Çox ağrılı bir məsələdir, çox ağrılı bir problemdir. Çünki bunun bir çox tərəfləri var. Həm əhalinizin, bizim məcburi köçkünlərimizin öz doğma kəndlərinə, ellərinə, obalarına qayıtmaq məsələsi. O birisi tərəfdən deməli, bunlara hansı formada yardım göstəriləcək, bu nə dərəcədə devlet orqanlarının təqdim etdikləri bu ağıllı şəhər, ağıllı kənd məsələsi özünü doğrulacaq. Sonra bu insanların mülkiyyət hüququ necə olacaq? Çünki həmin torpaqlar, həmin evlər, həmin ərazilər, deməli həyatyanı sahələr bunların birbaşa mülkiyyətidir. Bu insanların mülkiyyət hüququnu pozmaq olmaz. Üstəlik də diqqət yetirək, yəni indi mən başa düşürəm ki, deməli, Ağdamın deyək ki, bərpası işlərlə əlaqədar olaraq proseslər sürətləndirilir və s. Amma bununla yanaşı, heç o Ağdam sakinlərindən soruşmadılar ki, bunların icazəsi varmı, bunlar istəyirlərmi bunu bu formada görsünlər. Rüfət bəy, siz diqqət yetirin. Sadəcə olaraq bir vətəndaş, Kəlbəcənin kəndində yaşayan bir vətəndaş, yaxud Laçının kəndində, Qubadlıda, bunlar kənd təsərrüfatı ilə məşğul olmaq istəyirlər. Bunlar həyatyanı sahədən istifadə edib, həmin əvvəlki o
demek dövrdə fəaliyyət göstərdikləri həmin şəxsi deməli mülkiyyət formasından istifadə edib də şəxsi təsərrüfatla məşğul olmaq istəyirlər. Bunların heç də hamısı ağlı kənddə yaşamaq istədiklərindən malik deyirlər ki, onlar da istəmirlər ki, çoxsa axı. Və üstəlik də ki, bu şəhərləri kəndlərə köçürmək, sadə dildə belə desək, o regionlara köçürmək nə dərəcədə düzgündür? Bunu əhali istəyirmi? Bunun konsepsiyası hətta yoxdur. Sadəcə olaraq bir görüntüsü var. Bu yaxınlarda devlet başçısının özü vurguladığı için bu konsepsiya üzerinde iş gedir. Necə yani artık işler başlanıb, amma belli olur ki, hazır konsepsiya yoxdur. Yani demək istəyirəm ki, bu məsələnin başka bir istiqaməti de var. Nə qədər ki, bizim məcburi köçkünlərimiz öz yurt yuvalarına, Zəngilana, Qubatlıya, Kəlbəcərə, Laçına qayıtmayıblar. Deməli, yuxarı Qarabağdakı ermənilər özlərini arxeyin hiss edəcəklər. Bizim əhali həmin o azad olmuş ərazilərimizə qayıtmalıdır ki, Xan kəndi və ətraf ərazidə olan o bir qrup erməni həmin o pressingi hiss etsin, onlar anklavda olduqlarını hiss etsin, və bunun da müsbət təsiri olacaq onların Azərbaycanın o ərazilər yurisdiksiyasının bərpa edilməsində, təmin edilməsində, hətta Rusiya tərəfi də müəyyən mənədə başa düşəcək ki, bu sadə dildə desək, bu dar məkanda ətraf ərazilər artıq Azərbaycan əhalisini aça bilməzlər və bunlar artıq müstəqil devlet xülyasından əl çəkməyə məcbur olacaqlar. Və bunun da davamı olaraq sözsüz ki, biz istər ictimai təşkilatlar, amma əsasən də devlet xətti ilə biz Xocalıya qayıtmalıyıq, biz Əsgərana qayıtmalıyıq, biz Şuşanın kəndlərinə qayıtmalıyıq, həmin o Kərkicahına qayıtmalıyıq ki, biz öz hüquqlarımızı bərpa eləyə bir Azərbaycan vətəndaşları kimi və məcburi köçkünlər də o ərazilərə qayıtmaqla sözsüz gün bu prosesi daha da sürətləndirəcəklər və ermənilərin o istəkləri gözlərində qoyacaqlar. Amma nə qədər ki, bu proses ləng gedir və bu proses heç də Azərbaycan məcburi köçkünlərin ürəyincə deyil və ora ərazilərə siz doğru buyurdunuz, o ərazilərə də buraxmırlar əhalini. Amma bununla yanaşı orada minlərlə hektar əkin prosesi gedir. İndi soruşmaq lazımdır. Bu əkini kimin torpaqlarında həmin şirkətlər aparır və sabah, yəni mülkiyyət baxımından pay torpaqlarıdır. Həmin o kolxozların, safxozların ərazilərində keçmiş kolxoz və safxozların əhalinin onların ərazisində bu əkin işləri aparılır, becərmə işləri aparır. Bunlardan icazə istəyiblərmi? Bunlardan müqavilə bağlanıbmı? Və gələcəkdə həmin şirkətlər o torpaqlardan əl çəkəcəklərmi? Həmin o belə də mülkiyyət sahibinin xeyrinə. Sonra da belə olacaq ki, deməli Azərbaycanın məcburi köçkünləri Azərbaycan dövlətini Avropa məhkəməsinə kimi çəkəcəklər və öz mülkiyyətində tələb edəcəklər. Necə ki vaxtı ilə siz xatırlayırsınız, yəni necə ki vaxtı ilə Laçından olan məcburi köçkünlər Çıraqov və başqaları adı ilə Avropa məhkəməsinə müraciət olunmuşdu və 2015-ci ildə yəni Ermənistana qarşı onlar iddia qaldırmışlar ki, deməli mülkiyyət hüquqları pozulub, onların sərbəst hərəkət hüquqları pozulub, sonra o ərazilərdən istifadə edə bilmirlər və s. və Avropa Məhkəməsi də 2015-ci ildə Ermənistanı cəzalandırmışdı bununla əlaqədar olaraq. Düzdür, bizim məcburi köçkünlərimiz bir qarşılıqlı deməli vəsait də tələb qoymuşlar. Həmin o mülkiyyət hüququnun demək ödənilməsinə əlaqədar olaraq Avropa Məhkəməsi hər bir şəxsə 5000 avro. Yəni belə bir cəza qərarı da çıxartmışdı Ermənistana qarşı. Yəni demək istəyirəm ki, sabahı günü məcburi köçkünlərimiz məcbur olub həmin şirkətləri məhkəməyə verəcəklər. Çünki həmin şirkətlər deməli o 70 il bu ərazilərdə mövcud olmuş həmin vətəndaşların, mən bunu xüsusi vurğulamaq istəyirəm, kollektiv mülkiyyəti adlandırdıqları kolxoz, savxoz ərazilərini becərirlər.
və o ərazilər, o torpaqlar həmin kənddə, həmin ərazidə yaşayan insanların torpağıdır. Əgər tarixdən biz bilirik, 30-cu illərdə kolxoz əraziləri necə yarandı? Həmin o torpaqlar birləşdirildi, üstəlik də ki, onların müxtəlif texniki vasitələr, yəni kötandı, dırmıqdı və s. bunların hamısı birləşdirildi və kolxoz yaradıldı. İndi kolxozlar yəni səhnədən çıxıb yoxdur, bu ərazilər işğaldaydı. Başqa ərazilərdə olduğu kimi, Şəmkirdə olduğu kimi, Zakatalıda olduğu kimi, Masallıda olduğu kimi bu torpaqlar həmin ərazidə yaşayan insanlara pay torpaqları kimi verilməlidir. Sonra hansı şirkət əhali ilə müqavilə bağlayır, becərəcəksə becərsin. Amma bunu insanları saymazlığa demək nəzərə almadan onları saymazlıq yanaşmam belə deyək münasibət bildirərək bunları bir prosesdə kənarlaşdırmaq tamamilə yanlış məsələdir. Və üstəlik də ki başqa bir məqam da var ki, bu proses bizim məmurların nəzərdə tutduğu kimi getsə, buna ən azı 20 il vaxt lazım olacaq. Amma bizim təxminən 750 min, 800 min məcburi köçkünlərimiz, həmin rayonlardan olan məcburi köçkünlərimiz bu ərazidə təxminən yenə 20-25 ilimi gözləyəcəklər. Halbuki bu insanlara imkan vermədilər ki, Kəlbəcərdə, Qubatlıda, Zəngilanda hər şey öz o yarımçıq qalmış, yarısını ermənilər usurmuş evlərinə qayıtsınlar, onları bərpa etməyə ilə məşğul olsunlar, o qəbirsanlıqları abadlaşdırsınlar, doğmalarının qəbirlərini ziyarət etsinlər və əhali də buna can atır. Xatırladım ki, son statistika görə, Daxil İşlər Nazirliyinin məlumatına görə son günlərdə deməli 1800 Azərbaycan vətəndaşı azad olunmuş ərazilərə keçməyə cəhd edib və onlar da saxlanılıb. 1800 bu kiçik rəqəm deyil. Yəni bunlar Murovdan keçmək istəyirlər, bunlar Araz boyu ərazilərdən keçmək istəyirlər və s. Amma yəni demək istəyirəm əhali can atır öz torpaqlarına, öz kəndlərinə, öz əzilərini ziyarət etmək üçün o qəbirsanlıqlara demək təmizləmək işi aparmaq istəyirlər, abadlaşdırma işləri aparmaq istəyirlər. Amma bu məmurlarımız bunun qarşısını alırlar. Eyni zamanda da biz bilirik ki, bunu əhali də bilir ki, və sual da tamamilə doğru sual yaranır ki, necə olur ki, deməli, kiçik bir ərazidə, deyək ki, Ağdamın ərazisində o minadan təmizlənmə işi yekunlaşdırılmır. Yaxud bu bir bəhanə kimi gətirilir, amma o birisi tərəfdən 1000 hektarlarla ərazilər hamısı əkilir, becərilir. Yəni bu düşünürəm ki, həm məcburi köçkünlərimiz bizim öz hüquqlarını belə də tələb etməlidirlər. Düzdür, bizdə Qarabağ Komitəsi olaraq bizdə məlumat var ki, kollektiv şəkildə icra hakimiyyətinə müraciət edir əhali. Müxtəlif kəndlərin əhalisi müraciət edirlər ki, biz öz torpaqlarımıza qayıdırıq, hətta Ağdam kəndlərinə müraciət edirlər və s. Amma təəssüflər olsun ki, müxtəlif bəhanələrlə bu yerli məmurlar bu prosesi demək, reallaşdırmaq istəmirlər. Bu mənada çox ağrılı prosesdir, həqiqətən çox ağrılı prosesdir və biz də cəmiyyət olaraq bunun üstünə getməliyik. Çox mürəkkəb bir durum yaranıb. Yəni biz sanki o 10 noyabrda ki, o saziş imzalandı, çox təəssüflər olsun ki, 10 noyabrdan sonra cəmiyyət də açalandı, fikirlər də açalandı. Qarabağa qayıdışla bağlı o möhtəşəm eyfariya hissinə qapılan toplum, o gürür yaşayan toplumda da bir ötən aylarda sanki bir pesimizm yaranıb. Biz istəmirik pesimizm olsun, amma biraz şəffaflıq lazımdır. Nələr baş verir, heç olmasa insanlara göstərmək lazımdır. Siz dediyiniz kimi Qarabağda ayrı-ayrı aqroşirkətlər torpağa əkib becərir. Sonra insanlara deyirlər ki, orada mina var, orada sərhədlərdə erməni hərbçiləri var. Sonra erməni hərbçilər orada təxribat törədirlər. İnsanlara bir müharibə əhval-ruhiyyəsini yenidən qaytarmaq istəyirlər. Və bugün də məlum olur ki, daha doğrusu dünən məlum oldu ki, Rus hərbçiləri Zəngəzur tərəfdən yenidən öz hərbi heyətlərinin sayını artırırlar. Nələr baş verir bu Zəngəzur istiqamətində? Bayaqlar siz adını doğru qeyd edəcək, Gorusdu, Qafandı o istiqamətlərdə.
Rusların burada məqsədləri nədir? Aşağı yuxarı bilirik. Amma bir də izləyiciyə bir mütəxəssis fikrini təqdim etmək bizim borcumuzdur. Buyurun Sabir bəy. Bu məsələni belə hər tərəfli təhlil etmək üçün ya bir nəticəyə gəlmək üçün biz ilk növbədə Ermənistanın daxilində gedən proseslərə də diqqət yetirməliyik. Xüsusi vurğulamaq istəyirəm ki, Ermənistanda qarşıdan gələn seçkilərdə kifayət qədər çox sayda siyasi təşkilatlar, ictimai təşkilatlar iştirak edir. Və bunların sayı həddən artıq çoxdur. Bu mənada artıq ekspertlər də vurğulayırlar ki, Ermənistanda hər hansı bir yaxud 2-3 sayda siyasi təşkilatların birliyindən bir hökumət bloku yaranması çox çətindir. Çünki siyasilər parçalanacaq. Amma bununla belə bu seçki prosesində siyasi qüvvələrin və siyasi erməni siyasi xadimlərinin bir-birini ittiham etməsi və hətta günahlandırılması keçmiş proseslərdə həddən artıq belə kəskin xarakter alır. Yeri gəlmişkən tamaşaçıların diqqətini ona yönəltmək istəyirəm ki, Ermənistanın vəziyyətində bir devletçilik böhranı yaranır. Bu mənada ki, devlet idarələri normal çalışmır. Devlet strukturları, o cümlədən polis, deyək ki, yerli bələdiyyə orqanları, bunların da demək, o ziddiyyətlərlə əlaqədar olaraq normal fəaliyyəti görsənmir. Və ona görə də artıq bir müddətdir ki, Ermənistanın əvvəlki devlet başçıları da və hətta birinci prezidenti Tir Petrosyan da dəfələrlə vurulub ki, bu xaos Ermənistanı vətəndaş müharibəsinə sürüklüyür. Və həqiqətən bu belədir. Çünki bu siyasi qüvvələr arasında olan ziddiyyət kəskin xarakter alır. Və belə bir prosesin gedişində müəyyən qüvvələr müəyyən xarici devletlərə demək istinad edirlər, onlara arxalanmağa çalışırlar. Məsələn, biz bilirik ki, cəmiyyətimiz də bilir ki, Paşinyan daha çox deməli, Rusiyadan asılılığını qəbul edir, amma özünü qərb yönümlü hesab edir və hətta imkan düşdükcə qərb ölkələrinə, o cümlədən yəni daha çox Fransiyanın vasitəsilə demək, başqa devletlərə təsir etməyə çalışır və onlardan o xətlərdən demək arxa gözləyir. Amma eyni zamanda Rusiya pərəst qüvvələr də var Ermənistanda və bunların demək başçısı kimi çox maraqlıdır. Son dövrlər Robert Kaçaryanın qruplaşması bir qədər güclənir və bir seçkilərdə uğur qazana biləcək təşkilatlardan biri hesab olunur. Və hətta bunu çox maraqlı Tir Petrosyan da vurğulur ki, Ermənistan seçkilərində daha çox Paşinyanla Koçaryanın demək tərəfdarları arasında əsas mübarizə gedəcək. Koçaryan da biz bilirik ki, Rusiya meyilli demək şəxsdir. Üstəlik Rusiyada həm də Rusiya meyillərə bir güc, onların gücünü artırmaq üçün Ara Abramyan adlı həmin o milyarderi də Ermənistana transfer etdi. Elə mən Ara Abramyan haqqında sual verəcəydim ki, onun nə dərəcədə siyasətdə yeri var sizcə? Və indiyənə kimi o faktiki olaraq daha çox sahibkarlıqla məşğul olub. Amma bununla belə həmişə Ermənistana və birbaşa olaraq Dağlıq Qarabağa qondarma rejimə həmişə həm maliyyə, həm də silah yardımı edib. Və bununla yanaşı demək istəyirəm ki, Ara Abramyanın demək Ermənistanda da, yuxarı Qarabağda da əlaqələri kifayət qədər böyükdür. Eyni zamanda Rusiyanın siyasi elitasında da onun əlaqələri böyükdür. Hətta bu erməni diasporasının rəhbərlərindən biri hesab olunur Ara Abramyan. Bu mənada Rusiya öz tərəfdarlarını gücləndirmək üçün həmin bu şəxsin, bu sahibkarın milyardlarını, necə ki Gürcüstanda İvanişvilini milyardları yönətdirir. Bəli, o paralel aparmaq olar İvanişvili və Abramyan arasında. Bəli, bu mənada
Bəli, bu mənada Abramyanın milyardlarını Ermənistana yönəltmək istəyirlər və müxtəlif vasitələrlə, o cümlənin səslərin satın alınması, müəyyən yardımların edilməsi, yəni istər-istəməz Ermənistan cəmiyyətində vətəndaşlar böyük belə deyək, həcmdə yoxsul şəraitində yaşayırlar. Çox pis vəziyyətdədir əhali. Bu mənada Abramyanın həmin o yardımı deyək ki, müəyyən insanları ələ almaq imkanları daha geniş olacaq, daha genişdir və seçkilərə təsir etmək imkanı da geniş olacaq. Bu mənada Rusiya öz təsirini artırmaq istəyir Ermənistanda. Bununla müqabilində eyni zamanda hazır ki, deməli, baş nazirin vəzifələrini icra edən Paşinyan da öz xəttini davam etdirməyə çalışır və hakimiyyətdən də əl çəkməyə fikrində də deyil və yeri gəlmişdən də qeyd edeyim ki, deməli, Ermənistan əhalisinə də təsir etmək imkanı hələ də müəyyən mənada var Paşinyanın. Nə qədər, neçə faiz hal-hazırda reytingi, bax, bugün olan məlumata görə, Sabir müəllim? 30%-dan yani, aşağı düşdü sanki son günlərdə. Aşağı düşüb, hə. Aşağı düşüb, yəni düzdür, bu statistika, bu hesablamalar müəyyən mənada keçəri olur, amma faktiki olaraq iki qruplaşma arasında mübarizə nəzərdə tutulur daha çox. Demək, Paşinyan və Kaçaryanın qruplaşması arasında. Və onu da qeyd edeyim ki, belə bir prosesdə Paşinyan deməli, siyasi addımlarını qərb ölkələrinə yönəltməklə diqqəti özünə cəlb etmək istəyir və siz vurguladığınız kimi Azərbaycan-Ermənistan ərazi sərhədində siz bilirsiniz ki, son günlər o bir təklifdə, belə deyək də, təklif irəli sürmüşdü. Bu sərhəddə Minsk qrupunun həm sədrliyinə daxil olan ölkələrin, yəni Rusiyadan başqa, Amerika Birləşmiş Ştatlarının və Fransanın hərbçilərinin yerləşdirilməsi fikrini gündəmə gətirmişdi Paşinyan və bu da təsadüfi deyil, çünki bunun arxasında çox böyük oyun durur və Azərbaycan üçün də çox böyük təhlükə yaranır. Bu mənada ki, biz heç istəmərik ki, Azərbaycan ərazisində ya Azərbaycanla başqa ölkənin sərhədlərində deyək ki, üçüncü dövlətlərin hərbçiləri yerləşdirilsin. Üstəlik, bu, bir tərəfdən Rusiya hərbçiləri artıq burada var. İkinci tərəfdən, deməli, Fransa hərbçiləri, erməni pəras Fransa, həmişə bizə hansı münasibət bəsləyib, bu bəllidir, tamaşaçılar da bilirlər bunu və s. Və hansı niyyətlə Fransa hərbçiləri orada yerləşdirilə bilər, bu məsələ də var və bununla əlaqədar olaraq bu Azərbaycan üçün çox böyük təhlükə olardı və ona görə də demək Azərbaycan dövləti, Azərbaycan rəhbərliyi beynəlxalq hüquq normalara uyğun olaraq Azərbaycan-Ermənistan sərhəd məsələlərini yalnız birgə komissiyanın fəaliyyəti ilə tənzimləməlidir. Çünki hamımız da bilirik ki, məsələn, Azərbaycan-Gürcüstan sərhədi necə müəyyənləşir? Bu proses də gedir. Və Abir müəllim, üçüncü ölkənin demilitasiya və demarkasiya haqqında indi sual verəcəm sizə. Yəni. Sadəcə o Ermənistan seçkilərindən söhbət düşmüşkən, qısaca olaraq bu fikrinizi öyrənmək maraqlı olardı. Bugün yəqin izləyicilərimiz üçün də maraqlıdır. Çünki ictimai rəydə çox fərqli-fərqli diskursların biz şahidi oluruq. Paşinyan mı, yoxsa Koçaryan? Azərbaycan-Ermənistan münaqişəsi hələ də davam edir. Hələ də sərhədimizdə ermənilər təxribat törədir. Açıq-aşkar əsgərimizə hücum edir. Əslində o əsgərimizə deyil, Azərbaycan hakimiyyətinə olan hücumdur. Bax, belə bir şəraitdə nə onun arxasında Rusiyanın dayanmasını artıq, necə deyərlər, çox yaşlı analarımız da bilir, körpə uşaqlarımız da bilir. Amma bir şeydən bugün Ermənistanda hakimiyyətin strukturunda Paşinyan mı, yoxsa Koçaryan mı olsa, bizim Qarabağla bağlı məsələmizdə daha xeyrimiz ola bilər. Buna qısa mən istəyərdim fikrinizi eşidək, sonra sərhəd məsələlərinə bir də dönəcəyik. Bir çox analitiklər qeyd edirlər ki, sərhəd məsələsinin gərginləşməsində müəyyən mənada Rusiyanın Azərbaycan rəhbərliyinə deməli göstəriş xarakterli ya bir istiqamət verici bir fikir də atıblar ki,
Rusiyanın mövqeyini Ermənistanda gücləndirmək üçün bu sərhəd məsələsində gərginlik yaransın və s. Bu tamamilə yanlış fikirdir, mən düşünürəm ki. Çünki hər bir devlet öz devlet maraqlarından çıxış edir. Düzdür, hər hansı bir adım atılırsa və ondan hansı tərəf daha çox bəhrələnə bilirsə də, bu onun imkanlarından, bacarığından asılıdır, istəklərindən asılıdır. Bu öz yerində. Yəni bu mənada demək istəyirəm ki, sərhəd məsələsini biz bu gündən tarixə demək təhlil edəndə müəyyən çıxarışlar ola bilər və çıxarışlar heç də bəzən düzgün ola bilməz. Biz gələcəyə yönəlmiş olaraq fəaliyyətimizi təhlil belə deyək, adımızı atmamış, biz düşünməliyik ki, hansı adım nə ilə nəticələnəcək. Bu mənada Qaragöl ətrafında baş verən hadisələri heç də əvvəlcədən o həmin analitiklərin qeyd etdiyi kimi bu məsələyə yanaşmağı mən doğru hesab etmirəm. Çünki biz əvvəlki dövrdə olduğu kimi, yəni Qafan, Meqri ərazilərində olduğu kimi o demarkasiya, delimitasiya prosesi gedirdi və Qaragöl ərazisinə yaxınlaşdı. Amma burada ziddiyyət yarandı. Nəyə görə ziddiyyət yarandı? Çünki seçkiyə gedən Ermənistan rəhbərliyi bu prosesdən öz istəyinə, öz məqsədi üçün istifadə etməyə çalışdı və ziddiyyəti yaratdı ki, dünya ictimaiyyətinin diqqətini bu prosesə yönəlsin və Azərbaycanı sıxsın ölkə daxilində, yəni Ermənistanda öz reytingini artırmağa çalışsın. Amma bu da onunla nəticələndi ki, Azərbaycan əsgəri öz qətiyyətini göstərdi. Azərbaycan məmurlarının görə bilmədiyi işi öz fəaliyyəti ilə orada göstərə bildi, həmin nöqtədə geri durmadı və Ermənistanın həmin o niyyətləri faktiki olaraq puç oldu. Və demək istəyirəm ki, diplomatik sahədə də bu ərazilərdə, sərhəddə baş verən hadisələri Ermənistan heç də öz xeyrinə istifadə edə bilmədi. Bununla yanaşı olaraq sözsüz ki, Rusiya həmin ərazilərdə möhkəmlənməyə çalışır, həmin Azərbaycan tərəfinə təzyiq etmək üçün. Həm də obisi tərəfdən diqqət yetirək, faktiki olaraq yuxarı Qarabağda baş verən proseslər yaddan çıxmış kimi görünür. Rusiyanın bir istəyi də bundan ibarətdir. Ona görə də Azərbaycan devləti, Azərbaycan-Ermənistan sərhəd məsələsini hər hansı bir üçüncü ölkənin iştirakı olmadan və yaxud bizim Türkiyənin və Rusiyanın hərbçilərinin birgə monitorik mərkəzi var axı. Bu monitorik mərkəzinin demək təşkilatçılığı ilə, təminatı ilə həmin o komissiya, birgə komissiya, sərhəd komissiyası, Ermənistan-Azərbaycan sərhəd komissiyası fəaliyyət göstərə bilər, bunu da demək həyata keçirə bilər. Amma Ermənistan rəhbəri çalışır ki, Fransanı bu məsələyə cəlb etsin, Amerika Birləşmiş Ştatlarını cəlb etsin, Minsk qrupunu bütövlükdə bir format kimi bu proseslərə cəlb etsin və öz istəyinə çatmağa çalışır. Yəni, müəyyən mənada bu prosesləri qarışdırıb da öz Ermənistan seçiciləri qarşısında öz reytingini qaldırmağa çalışırlar. Proses, yəni Ermənistan tərəfindən buna yönəlib. Və biz də bilirik ki, Rusiyanın məqsədləri nədir Qafqazda, həm tarixən, həm bugün. Və buna qarşı da biz öz müqavimətimizi demək artırmalıyıq. Çox gözəl. Biz verilişimizin sonuna yaxınlaşırıq. Elə mən istəyərdim sonda bu demarkasiya və demilitasiya prosesinin perspektivini sizdən eşidək. Çünki bu artıq bir bəhanə oldu. Qaragöl məsələsi bizə bir, necə deyərlər, əslində hakimiyyətə bir ibrət oldu ki, bu məsələdə kifayət qədər ayıq olmaq lazımdır. Yəni, açıq-aşkar sərhədimizdə təxribatla məşğuldur düşmən və o ilana zəhər verən bir kərtənkələ ifadəsi də var bizdə və sərhədimizə də Zəngəzur istiqamətində ruslar ordu yeridirlər, daha doğrusu ordularını, şəxsiyyəti, ordunun artırırlar. Perspektivi necə görürsünüz, hörmətli professor? Nələr baş verəcək yaxın aylarda? Və biz nələr etməliyik? Mən istəyərdim sonda bu mesajı da verək əzizləyicilərimizə. Bu proses nə qədər mürəkkəb olsa da, eyni zamanda idarə olunması mümkün olan prosesdir. Və bizim
hərbi rəhbərlik, dövlət rəhbərliyi. Mən düşünürəm ki, bu məqamlarda son günlərin atdığı addımlar bir qədər ümid vericidir bu mənada ki, diplomatik kanallarına da müraciət olunur ki, heç də Azərbaycan həmin sərhəddə baş verən hadisələrdə gərginliyin artırılmasında maraqlı deyil və müəyyən mənədə bu hadisələri, o gərginliyi söndürmək lazımdır. Və başqa ölkələrin də bu əraziyə müdaxilə etməsinə, məsələn, o Paşinyanın təklifi Fransa hərbçilərinə əlaqədar olaraq, demək, Amerika Birləşmiş Ştatlarının hərbçilərinə əlaqədar olaraq, hərçənd Amerika Dövlət Departamentinin nümayəndəsi bunu istisna etdi. Yəni, hər halda demək istəyirəm, bu tipli hətta diplomatik müzakirələri belə söndürməyə çalışmaq lazımdır və hər hansı bir üçüncü ölkənin iştirakını buradan minimuma indirmək lazımdır, istisna etmək lazımdır ki, belə bir proses olmasın. Çünki, deməli, biz bilirik ki, əgər Minsk qrupu çərçivəsində bu proseslərə müdaxilə edilsə və yaxud Rüfət bəy, sizin xatırlayırsanız, sadan əvvəlki demək, dövrdə olduğu kimi hətta təklif var idi, yalnız xatırlayırsınız adam, Minsk qrupunun xətti ilə Şimali Avropa ölkələrinin hərbçilərini Qarabağa yerləşdirmək söhbət var idi, yalnız xatırlayırsınız mı? Yəni bu tipli məsələlərdən yəni bir dəfə uzaq durmaq lazımdır. Çünki biz birinci bizim hələ Rusiyadan canımızı qurtarmaq lazımdır. Bu hərbçiləri bir belə deyək də öz ölkəmizdən çıxartmalıyıq biz. Və üstəlik təkin, yəni başqa ölkələrin də bura daxil edilməsi və güya onlar Rusiyaya təzyiq göstərəcəklər, niyə edəcək? Bu artıq belə deyək də nəzəri məsələdir. Nəzəri məsələdir və gələcəyə yönəlmiş məsələdir. Bu çox həssas məsələdir. Mən istəyərdim burada bir dəqiqləşdirmə aparaq. İndi Şimali Avropa ölkələri qanuna, hüquqa bir sayğı göstərən ölkələrdir. Baxın, hal-hazırda ruslar faktiki olaraq bizim ölkənin suverenliyini pozublar. Mən demirəm başqa ölkələrdən gəlsin yenidən. Mən deyirəm, mənim ölkəmdə heç bir bu misiyanı həyata keçirən olmasın. Mən öz ölkəmin sərhədlərini müəyyənləşdirim. Qarabağ Azərbaycanın sərhədidir, yuxarısı da, aşağısı da. Burada şübhə yoxdur. Amma hal-hazırda rusların buradan çıxması üçün bir Sovetlər dönəmində bir soyuq müharibə qərb bloku, şərq bloku var idi. İndi də hər halda Rusiyanın müqabilində dayanan bir sivil dünya var. Bəlkə o sivil dünyanın bu məntəqəyə gəlməsi olaylara pozitiv təsir eləyə bilər. Bunu mən sual kimi sizdən soruşuram. Mən istəyərdim ki, bu məsələnin bir siyasətçi kimi, siyasi elmlər doktoru kimi də sizdən cavabını eşidək. Elə həmin kontekstdə lütfən. Rusiyanın yuxarı Qarabağ ərazisindən çıxarılmasının çox rahat hüquqi, beynəlxalq hüquq normaları uyğun olaraq bir fəaliyyət mexanizmi var. Birincisi, həmin o biz vurguladığımız razılaşmada konkret olaraq göstərilib ki, demək, həmin 5 ilin sonuna yaxın 6 ay qalmış olaraq hər hansı bir tərəf Rusiya sülh məramlarının buradakı fəaliyyətinə narazılıq bildirərsə ya çıxarılmasını tələb edərsə, Rusiya sülh məramları buranı tərk edəcəklər, tərk etməlidirlər. Və bu mənada bunun hüquqi mexanizmi var və bu hüquqi mexanizmi biz dilə gətirməliyik, biz vurgulamalıyıq və yeri gəlmişdən qeyd edeyim ki, Rüfət bəy, Rusiya tərəfi Azərbaycan cəmiyyətinin, Azərbaycan ölkəsinin, xalqının təpkisini öz üzərində hiss etdi. Əgər xatırlayırsınızsa, Xan kəndində parad məsələsini keçirmə istəyi gündəmə gələndə bu Bakıdakı Rusiya səfirliyi qarşısında ardı-ardında neçə pişiklər keçirildi, etirazlar bildirildi və Rusiya tərəfi bunları nəzərə aldı və həmin o paradın keçirməsindən imtina etdi. Demək istəyirəm ki, bu prosesi biz Türkiyə ilə birgə aparsaq, bu yeri gəlmişkən mən xüsusi vurğulayım ki, bir məlumata da çatdırım ki, son günlər Türkiyənin Azərbaycana hərbi yardımı, yəni tankların gətirilməsi, başqa hərbi texnikanın, o cümlədən demək silahlı uçaq aparatlarının gətirilməsi xeyri dərəcədə artıb. Bu ictimaiyyət üçün bir yeni fikir olacaq, məlumat olacaq, bunlar da bilsinlər. Və çox sayda
hərbi texnika gətirilib və bunun özündə bu məsələni də Rusiya hərbçiləri də bilirlər, sezirlər, müəyyən kanallardan məlumat alırlar. Və yeri gəlmişən qeyd edim ki, Rusiya bu Zəngəzur məsələsində və Ermənistan rəhbərliyinin inadkarlığında həmin o kommunikasiya xətlərinin açılmasının uzadılması məsələsini inadkarlıqla belə davam etdirilməsinə yönəlib və bunun cavabında Azərbaycan Türkiyə birgə təzyiq formasında həmin o deməli kommunikasiya xətlərinin açılması məsələsini gündəmə gətirəcək və saxlayacaqlar. Demək istəyirəm ki, Rusiya heç də deməli Cənubi Qafqazda dominant kimi çıxış edə bilmir. Çünki artıq Rusiya siyasətçiləri də qeyd edir ki, Rusiyanın Cənubi Qafqazda əl qolunu Türkiyə bağlayır. Və bundan bu platformadan, bu müstəvidən çıxış edərək Azərbaycan rəhbərliyi də qətiyyət göstərməlidir. Azərbaycan rəhbərliyi də bizim məcburi köçkünlərimizi yuxarı Qarabağ ərazisində, Xankəndi və ətraf ərazilərdə yerləşdirilməsini Rusiya sülh məramlarından tələb etməlidir, bunu gündəmə gətirməlidir. Amma təəssüflər olsun ki, bu proses sanki söndürülüb. Yeri gəlmişkən çox təəssüf hissi ilə qeyd etmək istəyirəm ki, bizim yəni noyabrın əvvəlindən həmin o razılaşma əldə olandan sonra cəmiyyətin, toplumun bu dərəcədə geniş müzakirəyə səbəb olan həmin o müharibə canilərinin cəzalandırılması məsələsi, dəymiş ziyanların ödənilməsi məsələsi Ermənistan tərəfindən, ekoloji demək ziyanının, mülkiyyətin belə deyək də bizim vətəndaşların hüquqların o mülkiyyətinə dəymiş ziyanın ödənilməsi və s. və Azərbaycana ümumiyyətlə dəymiş ziyanın ödənilməsi məsələsi görürsünüzmü artıq gündəmdən bir qədər kənarlaşıb. Və demək istəyirəm ki, biz bunun hamısını bunu daha çox kim eləməlidir? Azərbaycan dövlət məmurları, Azərbaycan mediyası bunu gündəmdə saxlamağa çalışır. Siz də bu dəfələrlə bu haqda belə verilişlər hazırlamısınız. Amma məqsəd yönlü olaraq bu dövlət siyasəti olmalıdır. Yeganə xoş bir məlumat ondan ibarətdir ki, bu yaxınlarda Azərbaycan-Türkiyə birgə komissiyası yaradılıb. Bu deməli komissiya Azərbaycana müharibə dövründə dəyən ziyanın ödənilməsi ilə əlaqədar olaraq, müəyyənləşdirilməsi ilə əlaqədar olaraq. Xoş cəhət ondan ibarətdir ki, bu komissiyanın tərkibinə 30 ölkənin nümayəndəsi daxil edilib. Bu beynəlxalq komissiyadır. Və bu kimi prosesi canlandırmaq lazımdır, gücləndirmək lazımdır, genişləndirmək lazımdır və Ermənistana qarşı baskı olmalıdır, Rusiyaya qarşı baskı olmalıdır ki, onlar öz o çirkin əməllərini, o fəaliyyətlərin nəticəsini görsünlər. Çünki bütün cəmiyyətimiz də bilir, beynəlxalq ictimaiyyət də bilir ki, Qarabağda tək ermənilər deyildi. 30 il Qarabağda ruslar idi, rus hərbi texnikası idi, rus istehkamları idi, rus hərbçiləri idi, rus təlimçiləri idi. Və bir məsələdə xüsusi vurğulamaq istəyirəm, biz dəfələrlə bunu vurğulamışıq sizinlə verilişimizdə. Rusiya Azərbaycana qarşı 2-ci Qarabağ müharibəsində bacarığını nə qədər bacarırsa onu etdi. Heç də biz belə deyək, o Azərbaycan dövlət məmurları kimi fikirləşmirik ki, Rusiya neytral mövqe tutdu. Yox. Əslində, Əli Əsədov baş nazir Rusiyada Rusiya təşəkkür etmişdi Sovet. Bəli, mən onu 4 günlük savaş dövründə. Bəli, bu biabırçılıqdır. Dövlət məmuru üçün və Azərbaycanı aşağılamaqdır bu. Azərbaycan xalqının məlumatı var ki, Rusiya sadəcə olaraq o pandemi ilə əlaqədar olaraq, Türkiyənin qətiyyəti ilə əlaqədar olaraq və davamlı olaraq Rəcəb Tayyip Erdoğanın vurguladığı ki, biz daimi olaraq Azərbaycanın yanındayıq bütün vasitələrlə, Akar'ın deməli vurguladığı kimi bütün hərbi texnika, hərbi ordumuzla, hərbi vasitələrlə Azərbaycan yanındayıq, bu Rusiyanı dayandırdı. Müəyyən mənada dayandırdı, amma yenə də son məqamda siz vurguladığınız kimi son məqamda yenidən Rusiya razılıq verildi. Halbuki hətta o razılığı da Rusiya əydi. Son günlər məlumatınız var yəqin ki, son günlər artıq kartlar açılır. Kartlar açılır ki, Paşinyan öz dili ilə deyir ki, son razılaşmada qazağa 7 kəndi məsələsi var idi. Deyir, sonra artıq razılaşmadan sonra biz onu etiraz etdik, onu çıxartdıq.
Yəni demək istəyirəm ki, hətta bəyanat həmin o razılaşma imzalanandan sonra onun mətni dəyişilib. Biz bunu dəfələrlə vurğulamışdıq. Eyni formada Türkiyəni də anlatmışdılar. Doğrudur. Hər halda problemlər çoxdur, hörmətli Sabir bəy. Təəssüf ki, bizim verilişimizin zamanı sona çatdı. Mən düşünürəm ki, elə qaldığımız yerdən yaxın günlərdə davam etməliyik və prosesi gözləyək, görək proses nəyə doğru gedir. Əziz izləyicilər, nəzərinizə çatdırıram ki, bizim verilişimizin qonağı siyasi elmlər doktoru professor Qarabağ Komitəsinin dönəm sədri Sabir Məmmədlidir. Sabir bəy, təşəkkürlər. Mən təşəkkür edirəm. Çox sağ olun. Siz sağ olun. Canlı yayımı burada nöqtələyirik. Nəzərinizə çatdırırıq ki, verilişimiz həm Kanal 13 efirindən, həm Baku FM kanalından, həm də Facebook səhifəmizdən sizə təqdim olundur. Lütfən verilişimizi izləyənlərdən xahiş edirik ki, verilişimizi bəyənməyənlər bəyənsin, paylaşsınlar ki, bu çox önəmli məsələlərə toxundu, hörmətli professor. Bu önəmli məsələlər daha geniş auditoriyaya təqdim olunsun. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun.